paytaxtda və bölgələrdə quzu ilə mal ətinin qiyməti yenidən yüksəlib. Lakin bu bahalaşma sanki ənənəyə çevrilən bayram qabağı süni qiymət artımı ilə bağlı deyil. 3-4 ay bundan əvvəl mal ətinin qiyməti 12 manat idi. Alış qiyməti isə 11 manat idi. 11 manat 50 qəpik. Yaxşı maldan gedir söhbət. Quzu ətinin qiyməti isə 12 manat 50 qəpik idi, 13 manata satılırdı. Quzu əti hal-hazırda 15 manatdır Qubada. İllərdir ət məhsullarının satışı ilə məşğul olan qəssab kəsim üçün aldıqları heyvanların azlığından şikayətlənir. Əməkdaşlar var, maldanca gedən, mal axtarıb tapan, kəsən qəssablarımız var. Onlar deyir ki, artım olacaq. Nə səbəbdən? Çünki artıq kənd cəmaatı mal saxlamır. Sərf eləmir cəmaata. Görünür, fermerlər heyvanların sayını artırmaqdan maraqlı deyirlər. Əvvəl saxlayırdıq 10 dənə. İndi bu dəqiqə çətinlikdir. İndi 2 dənə, 3 dənə heyvan güclə saxlayırıq. Həmi şərait yoxdur, həmi də ki, ot bağdır, yem bağdır. Otun paskası əvvəl 1 manat, 1 manat 50 köpük idi. İndi 3-54 manatdır. Yem bağdır, yem məsələn, daha ekdiyimizdir. Əvvəl ucuz idi, 25-30 qapıya. İndi dəqiqə 50 qapıydı, 55 qapıydı. Onu da tapsam arpanı. Aqrar Tədqiqatlar Mərkəzindən isə bildirirlər ki, qiymət artımının heyvanların sayının azalması ilə heç bir əlaqəsi yoxdur. Ət istehsalı stabil artım dinamikasına malikdir. Yəni, bu günlərim ət istehsalının artımı heyvanların baş sayının artımı və azalmasından bağlı deyil. Ümumi ət statistikasında bilirsiniz ki, artım mövcuddur. Bu günlərim əgər ümumi intensiv ferma modelinin genişlənməsi hesabına heyvanların baş sayının azalması trendi də təbiidir. Ümumiyyətlə, qiymətlər nəyə görə keçən ilin oktyabr-noyabr ayından etibarən artmağa başladı? Bu təbii ki, dünya bazarında əsas yem məhsullarının qiymətinin artımı ilə bağlıdır. Eyni zamanda bilirsiniz ki, biz ümumi tələbatımızın hardasa 13-14% qədər ixal edildi yəti. Həmin ixal edildiyimiz mənbələrdə də ətin qiyməti bahadır. İqtisadçı ekspertlər isə süni bahalaşmaya bir neçə amillərin səbəb olduğunu düşünürlər. Yemin qiymətinin bahalaşmasıdır, həmçinin örüş yerlərinin azalması və xaricdən gələn yemin qiymətinin daha baha olması fermerlərə müəyyən çətinliklər yaradır və bu ətin qiymətinin artmasına mənfi təsir göstərir. Qeyd edək ki, son günlər ətin qiyməti təxminən 1-3 manat aralığında bahalaşıb. Hazırda mal əti müştərilərə 14-15 manata təklif olunur.